الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله الأمين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد صلى الله عليه وآله وسلم واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي صدق الله العلي العظيم خوش gördü değerli ibadet ehlileri, oruç tutan, namaz kılan ve dualarla meşgul olan herkese buradan Allah'ın selamıyla selamlıyorum. İftara doğru herkesi Allah'tan arzu edirəm ki, bol bol ibadetler, əməllərimizin saflığın Allah'tan təmənna edirəm. Allah fürsət versin, bugün de inşallah iftara doğru sizlerle bircə inşallah bir yerde iftar edək, Allahu Ekber deyərək, qoy bizim dilimiz, ruhumuz, mənəviyyatımız ilahi mənəvi dəyərlərlə Ramazanın fəziləti ilə dolsun. Bugün çok maraqlı bir mövzu inşallah sizlerle bölüşeceğim. Her hansı bir suallarınız da olsa inşallah cevablandıracağım. Ve tabii ki veriliş boyu suallarımız da var. Bir neçə suallara cevap vereceğim inşallah. Bugün ben böyle bir mövzu tabii ki seçmedim. Seçimimi sizin üzerinize bırakmışam. İzleyicilerim bir kısmı qeybətlə bağlı mənə yazdılar, dilin bəlası, qeybət. Bəli, bugün bu aktual və həssas bir mövzudur. Bugün insanlar həqiqətən boş və bekar vaxtlarını, məşğuliyyətlərini çayxanalarda, evlərdə yalnız o vaxtının boş keçməsini qeybətlə sadəcə doldururlar. Biz bu məsələlərə aydınlıq gətirəcəyik, görək Quran-ı Kerim və Peyğəmbərin hədisləri bu barədə nə deyir? Dilin bəlası, qeybət, yalan danışmağın ziyanları, qeybət etməyin günah olduğunu, qeybət edən və qeybətə qulaq asan şəxsin qiyamət günündə cəzası nədir? Söyüş söyən, çobudluq edən, başqalarının eybini üzə vurmaq kimi pis əməllər, xəbərçilik, söz gəzdirmək, ikiyüzlülük kimi günahlar cəmiyyətdə dağıdıcı bir təsirə malikdir. Biz bu barədə inşallah sizlərlə geniş şəkildə danışacaq. Dəyərli izləyicilər, Allahımızdan razı olsun, sevə-sevə bilirəm izləyirsiniz və verilişdən də sonra dərhal fikirlərinizi və rəylərinizi yazırsınız. Mənim üçün də çox maraqlıdır sizin rəyləriniz. Bugün mart ayının 17-sidir. Bakı vaxtı ilə artıq ekranda görürsünüz, iftar və imsak vaxtları qeyd olunur. İnşallah iftar vaxtı da bugün 19:03-dədir inşallah. Sabahlarda mart ayının 18-i Allah fürsət versin, imsak vaxtı 05:21. Yəni biz hər zaman imsakla iftarın arasında olan bir neçə dəqiqə o məsafəni qeyd edirik ki, insanlar bəzən görürsən sübh azanına qədər yeyir, sübh azanı Allahu Əkbər veriləndə insanlar ağızdakı tikəni bilmir çölə çıxartsın ya uçsun. Udarsa oruz batil olacaq. Ona görə bilərəkdən bunu etməyək. Ona görə bizim təqvimimizdə imsak və iftar vaxtları, imsak və sübh namazının vaxtları, yəni bunlar məsələləri qarışdırmayaq. İmsak, yəni 05 sabahları inşallah 21-də 6:21 dəqiqə işləmiş. Sübh azanı isə 05:26 5 dəqiqə fərq eləyir. Dişlərinizi fırçalayın, dəst namazı alın, hazırlaşın, səccadənizi sərin.
İnşallah iftar da sabah 19.04'te olacak. Tabii ki biz bu barada da sabah inşallah Allah'ın kömeliğiyle biz iftar ve imsak vaktlarını bir daha qeyd edirik. Efirde de artık yazılıb. Herkesten Allah razı olsun. İndi bugünkü günün duası mühim olan dualardandır. Ve biz her gün duaları okuyacağız Ramazanın sonuna kadar değerli izleyiciler, dostlar. Ve herkes de koy bu menevi bir ilahi ziyafet ayında da duasız geçmesin dilimiz. Ramazan özü duadır. Ramazan özü bereket, Ramazan özü bir nimettir. Bugünkü günün duasını okuyak sonra verilişimize başlayak. Artık mövzu size bellidir. Dilin belasıdır, qeybətdir, söyüş söymək, yalan danışmaq, eyb axtarmaq vesaire. Biz onu qeyd etdik. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allahümme a'inni fihi ala siyamihi ve qiyamih ve cennibni fihi hafavatih ve athamih وارزقني فيه ذكرك بدوامك بتوفيقك يا هادي المضلين إلهي mənə bu gün oruç tutmaqda və gecə oyaq qalıb ibadət etməkdə kömək ol. Bu gün məni səhv və nöqsallarımdan uzaqlaşdır. Sənin daimi zikrini mənə qismət et. Kömək və yardımcına and verirəm, ey yolunu azmışların hidayətçisi. Amin, amin, amin ya Rabbəl aləmin. Bəli, və yeri gəlmişcə, biz bunu da qeyd eləyək. Dünənləri Qubadan izləyicilərimiz çoxdur və ümumiyyətlə bütün bölgələrdən çoxdur və buradan da Quba, Şəki, Şamaxı, Astara bölgələri, Qusar bölgələri və bütün Qarabağımıza, bütün Azərbaycan bölgələrinə hər kəsə buradan salam və saygılarımı çatdırıram canlı olaraq. Allah Taala ibadət itaatlərinizi qəbul etsin. Mən sizə dua edirəm. İnşallah siz də mənə namazlarınızda və dualarınızda inşallah yaddan çıxardımın dua edin. Və biz hər zaman qeyd edirik. Bakı vaxtı ilə bu vaxtları biz qeyd edirik. Amma Qazax şəhərini və onun ətrafında olan bölgələr, kəndlər namaz vaxtı Bakı ilə təxminən 19 dəqiqə hesablanır. Yəni, Bakıda azan veriləndən sonra, Qazaxda 19 dəqiqə sonra. Deməli, Lənkəranda Bakıya nisbətən 3 dəqiqədir. Quba və Şamaxıda 6 dəqiqə. Biz azanı verəndən sonra Bakı vaxtı ilə Lənkəranda və Bakıda 3 dəqiqə, Quba və Şamaxıda isə 6 dəqiqə Bakı vaxtından sonra iftar edəcəksiniz. Şəkidə 12 dəqiqə Bakı vaxtından sonra, Gəncə 14 dəqiqə, Naxçıvan 17 dəqiqə sonra namaz və iftar vaxtları inşallah daxil olur. Minnətdarlığımı bildirirəm bir daha saygınıza görə və bizim kanalımıza abunə olun və paylaşın. Hər kəs paylaşarsa bir neçə savablar qazanacaq. Çünki bir insanın bugünkü çıxışımızdan əgər ibrət alıb, nəsiyyət alıb, tövbə edəcəksə, nə xoş sizin və bizim halımıza, o adamın da halına və biz onu oddan qutarmaq üçün əlimizdən gələni bir dəstək oluruq. Və mən də buradan canlı olaraq sizi dəvət edirəm ki, qonşunuzda, yaxınınızda, dostlarınızda, evdə əgər dilini qoruya bilməyən insanlar varsa, qeybət edən varsa, ondan sonra öz eyblərini görmədən başqalarının eybini bilir və bilərək də gizlətmir, örtmür və onu açır və o adamlarla hər bir halda siz məlumatlı olun və marifləndirin, qoy onlar da o bilgini bilsinlər. Və Allahın Rəsulunun belə bir hədisi var ki, Əcibdu limən iştəğələ bi'uyubin nas
ve huve gafilun en uyubi nefsih. Hazret buyurur Allah'ın Resulü, təəccüb eləyirəm o kəsə ki, özü başdan ayağa eybin içindədir, onun bunun eybini axtarır. Yetər ki, biz öz eyblərimizi birinci təftiş eləyək, görək bizdə nə çatır, nə çatmır, hansı nöqsanlar var, onu düzəldək. Əgər biz öz eyblərimizi, öz nöqsanlarımızı görsək və öz üzərimizdə çalışsaq, o nöqsanların üzərində işləyərək, öz mənfi xüsusiyyətlərimizi aradan aparıb, onun yerinə müsbət qoyarıqsa, onda bizim elə bir vaxtımız olmayacaq ki, başqaları haqqında qeybət eləyək və yaxud qeybətə qulaq asaq. Bəli, qeybətin cəmiyyətdə yaratdığı uçurumlar, cəmiyyətdə yaratdığı fəsadlar həddindən artıq çoxdur. Mən qeybətin təsirindən görmüşəm, Allah göstərməsin, ailə dağıdıblar. Gəlindən bir söz, kürəkəndən bir söz, qaynanadan bir söz, qaynatadan bir söz olmayan bir şeyi ortaya qoyub təqdim eləyir və onu araşdırmadan da, bilmədən də artıq qərar qəbul edirlər, ailə bağları qırılır. Ailələrdə boşanmalar, ailələrdə fəlakət, hətta bəzi insanlar bezir gelir intihar eləyir. Nə qədər insanın qulağı, bizim belə bir söz var, nənələr deyirlər, dığ-dığ eşidər. Nə qədər qeybət eşidər, nə qədər yalandan olmazın insana böhtanların şərlərini atarlar. Yəni qeybət ümumiyyətlə mənfi xüsusiyyətdir, ən böyük günahlardandır. Hətta hədislərdə qeyd olunur ki, qiyamət günündə bir şəxsin əməl dəftərini ona verəndə baxıb görər ki, bütünlükdə əməl dəftəri qaradır. Dəftər, vərəq, hamısı qapqara olub. Ya Rabbim, axı mən namaz qılan idim, mən oruç tutan idim, mən sədəqə zəkat verən idim. Bəs yəqin ki, bu əməllər dəftəri mənim deyil. Amma burada bir Əhmədin adı yazılıb. Şərti olaraq bir ad deyirəm. Bir nəfərin adı yazılıb, o mənim adım deyil. Allah mələklərinə əmr eləyər ki, Allah heç vaxtı səhv etməz. Səhv özün etmisən, sənin bütün etdiyin namazlar, qıldığın namazlar, etdiyin dualar, tutduğun oruclar hamısı o şəxsə keçdi ki, onun haqqında sən danışmışdın. Onun da bütün günahları sənə yazıldı. Ona görə qeybət cəmiyyətdə böyük bir fəsadlara, cəmiyyətdə yaratdığı uçurumlara gətirib çıxardır. İnsanların bir-birinin arxasınca danışması, yəni qeybət etməsi günümüzün ən böyük problemlərindəndir. Xüsusilə də Ramazan ayında oruc olması vacib orqanlarımızdan biri də dilimizdir. Dilimizə sahib olaq, gözümüzə sahib olaq. Ramazan ayında mədənin az qalması deyil şərt. Bizim gözümüz də oruc olmalıdır. Dilimiz də oruc olmalıdır. Qulağımız da oruc olmalıdır. Qulaq necə oruc olur? Qeybətdən kənarlaşırsan. Dilin orucu, qeybət etmirsən, yalan danışmırsan, söz gəzdirmirsən. Bunlar hamısı, bəli, fəsadlardır. Gözün orucu, naməhrəmə baxmırsan, günaha baxmırsan, haramdan uzaqlaşırsan, bütün bədən üzvləri bir mənalı olaraq oruc olmalıdır. İmam Sadiq əleyhissalamın, Allahın salam və rəhmət olsun ona, buyurur ki, insanların namazına, orucuna aldanmayın. Yəni, bir adam ola bilər ki, çox gözəl şəkildə namaz qılır, gözəl şəkildə oruç tutur. İmam buyurur ki, aldanmayın onlara. Onlara aldanmaq olmaz. Çünki bəzən insan namaza, oruca o qədər adətkərdə olur ki, onları tərk etsə, qorxur ki, o hər bir şey əlindən gidə bilər. Amma namazdan da qorxur, ibadətdən də qorxur, əlindən vermək istəmir, tərk etmək istəmir. Amma qeybətindən də əl çəkmir. Əgər bir namaz, əgər bir oruc insanın ruhunu dəyişə bilmirsə, qeybətdən
namaz, oruç, insanın ruhun terbiye edebilmirse, gıybet edip namaz kılacak, namaz kılıp gıybet edeceyse, oruç tutup gıybet edeceyse sadece bu yük onun özüne kalır. Acılık onun özüne kalır. Hiçbir faydası olmur. Ona göre çalışmak lazımdı. Bütün beden üzüvler ve sen sahip olmalısın. İmamın hadislerinin İmam Sadık Aleyhisselam bu fikri diyenden sonra böyle bir söz deyir. Dili düz danışanın, dili düz olanın, dili düzlüğe, hakikatlere imza atırsa əməli de təmiz olur. Yani dili təmiz olanın, dili düz olanın əməli de təmiz olacaq. İnsan bir şeye öyrəşir, vərdiş eləyir. Yalan bir dəfə, iki dəfə, üç dəfə adilləşir. Əvvəl üzü qızarır, danışanda dudaqlar tərpənir. Bu psixoloqların mən kitablarını oxuyanda böyük mütəfəkkirlərim baxdım, gördüm ki, yalan danışmaq üçün ilk öncə insan adaptasiya olmaq üçün üz qızarır. Ona deyirsən, yalan danışma utanır, həya eləyir. Dudaqlar əsir, gözləri gəzir. Ama sonda bakıp görürsen ki adiləşir. Zina da belədir, günah da belədir, uğurluq da belədir. Bir dəfə çətinlik. O işe gir, sonra insan için vərdiş halına çevrilir, adiləşir. Allah'a xatir, bugünkü alacaq derslerimizden de biri Ramazan ayında qeybət haramdır, günahdır ve bu barədə dilimizi tövbə etməklə vərdiş eləyək Allah'ın əmrlərinə. Beş şey oruç tutanın orucunu qiymətdən salar. Mütləq bunu yadda saxlayın. Beş şey oruç tutanın orucunu dəyərsiz eləyər, qiymətdən salar. Yalandan and. Ümumiyyətlə yalandan and Ramazanda, qeyr-Ramazanda, namaz qıldın, qılmadın fərqi yoxdur. Yalandan and olmaz. Bəzən insanlar var, elə Allah'a and içir, elə Qurana and içir, elə ata anasının canına və ruhuna and içir ki, insan baxır görür ki, bu yalanlar, andlar insanın ruhuna təsir edir və bilir ki, yalan danışır tərəf. Amma o yalan o qədər inandırıcı olur, insan özü dəhşətə gəlir və tərəfi də Allahdır. Tərəfi də Allahdır. İkinci şəhvətli baxış. Şəhvətli baxış insanın orucunu dəyərsiz eləyəcək. Üçüncüsü xəbərçilik. Xəbərçilik ümumiyyətlə bəyənilmir. Dördüncüsü yalan. Yalan and ayrı şeydir, yalan danışmaq ayrı şeydir. Bunlar insanın orucunu aradan aparar və ən nəhayət beşincisi qeybət. Qeybət yəni dilin bəlası. Bu ayda Allah Teala insanın daxilinə nəzarət eləyir. Allah insanın ruhunu istəyir təmizləsin. Qur'an-ı Kerimdə ayə var. Sevə-sevə biz bunu oxuyuruq. Qad aflahə mən zəkkaha və qad xabə mən dəssaha. İslam dininin əli mərkəzində bu dayanır. İslam budur. İstəyirsiniz ki, İslamı dərindən öyrənəsiniz, elə bu ayə yetər. Bu ayə bəsdir, bunu əməl eləyin. Özünü çirkinliklərdən təmizləyən insanlar mütləq nicat tapacaq, özünü günaha salan insanlar bəlanın içində olacaq. Bitti. Günahkarsansa tövbə et. Təmizlənəcəksənsə paklaşacaqsan, Allah hər iki dünyanın gözəlliyini sənə verəcək. Ona görə Allah Teala məhz Ramazan ayında bizim ruhumuza, bizim daxili aləmimizə nəzarət eləyir. Allah Teala Qur'an-ı Kerimdə El-Hücurat suresinin 12. ayasında belə buyurur. Möminlərə iman gətirənlərə xitab eləyir. Ya eyyuhəlləzina amənu, ey möminlər, ey inananlar, iman gətirənlər. İctənibu kəsirən minə zənn. Çox zənnə, cümana qapılmaqdan çəkinin. Adam var görsən ki, zənn. Zənnlə yaşayır. Həyatı boyu ancaq zənnlə yaşayır, şübhələrlə yaşayır. Şübhənin içi, şübhə bunu öldürür. İnnə bə'da zənn ism. Həqiqətən çox zənn eləmək o böyük bir günahdır.
Kur'an buyurur zenne kapılma. Cumana kapılma. İnsan ne kadar zenle cumanla yaşayar? Bu nece olacak? Bu kimdir? Ve le tecessesu. Ve bu barada aktarışlar yani etmin onu gidip derinine çıkmın. Bazı adam var gelir onun köküne çıkır. Ve la yakta ba'dukum ba'da. Ey yuhibbu ahadakum en yakula lahma akhihi mita. Allah Teala buyurur Kur'an-ı Kerim'de El-Hucurat suresinde siz birbirlerinizin gıybetini etmeyin, birbirinizin ardınca danışmayın. Birbirlerinizin barisinde suizan olmayın, bedcuman olmayın, zenne kapılmayın. Fekerihtumuh, çekinin ondan. Bir adamın gıybetini eliye, Kur'an buyurur, ele bil sanki ölü kardeşinin etini yiyir. Kim öz ölü kardeşinin etini çeynir? Kim öz ölü kardeşinin etini yiyer? Günahdır. Qibet eləyən ölü kardeşinin etini yemiş kimidir. Fekarihtumu ikrah hissi yaradır. İkrah hissi oyadır insanda. Çekinin. Vattakullah. Allah'tan qorxun. İnna Allah tevvabur rahim. Allah tövbe eləyənləri bağışlayır. Allah mərhəmətlidir. Yəni qibet edən bir adam ölü kardeşin etini giyir. Ona göre ey baxtarmaq, suizan olmaq, bədcuman olmaq, cumana, zənnə qapılmaq yaxşı şey deyil. Allah digər surədə Humezatul Lümezə surəsi var. Humezatul Lümezə surədir. Qeybət eləyənlər, göz vuranlar, işarə edənlər üçün belə bir Allah buyurur ki, veylun, vay olsun deyir, yazıqlar olsun. Likulli humezatil lümezə. Bir-birinə göz qaşla danışanlara, o da qeybətin bir növüdür. Kənarda oturub görsən, gözlə, qaşla işarələr eləyir. Bu qeybətdir və qeybətin bir növüdür. Yazıqlar olsun göz və qaşla bir-birinə işarə verənlər, vuranlar. Yazıqlar olsun o kəslərin halına ki, onlar bir insanın adı Əkbərdirsə, bir adamın adı Rəhimdirsə, ona bir başqa adla çağırırlar. Çox-çox üzr istəyirəm, hər kəsdən Əkbərdir, Alif kimi çağırırlar. Rəhimdir, Roma. Bu günahdır, bu da qeybətdir. Mən bunu məcburam deyəm, çünki bəzi insanlarda bir açıqlama ola bilmir. Deyir, hə, yəni adı nə mənanı kəsb eləyir? Bir adamın adı ilə onu səsləyin. Ona ləqəblər qoymun, ona təxəllüslər qoymun, ona xoş gəlməz sözlər. Əkbər və yaxud Həsən, hansı filan kəs. Olmaz. Bunlar günahdır. Ona görə dilimizə sahib olacaq. Allah Teala bizi qeybətdən, suizəndən, bədcüman olmaqdan, pis düşünməkdən saxlayır və Allah bizə rəhm eləyir. Sadəcə insan özü çox qəddardır, insan özü çox mərhəmətsizdir. Allahın Rəsulu buyurur, ya Əbə Zər, dostuna, səhabəsinə buyurur, ya Əbə Zər, iyyəkə, sənə tövsiyə eləyirəm, sənin üçün olsun, sənin və sənin gələcək nəslinin qulaqlarında sırğa qalsın. Dostum, sənə tövsiyə eləyirəm, qeybət etmin. Vəl-qeybət, qeybət barəsində sənə tövsiyə eləyirəm, vəsiyyət eləyirəm. Əl-qeybətu əşəddun minəz-zina. Qeybət eləmək zinadan da pisdir, zina. Allah göstərməsin, bir şəxsin namusuna təcavüz etməkdən pisdir qeybət. İnnə racülə yəzni, bir kişi zina eləyə, thumma yətubu, sonra tövbə eləyə, fəyətubullah aleyh. Allah onun tövbəsini qəbul edir. İnsan bilmərəkdən, insan anlamadan, o günahın gücünü anlamadan, insan sadəcə etdiyi günaha görə ağlayır, peşman olur. Ya Rabbi, mən bilməmişəm. Zinanın
gücünü, təsirini, günahını, əzabını biləndən sonra tövbe eləyə, Allah buyurur, onun tövbəsini qəbul edəcək. Amma bir kəs bir şəxsin haqqında danışıbsa, Allah qiyamət gündə deyəcək, namaz mənim haqqım, oruc mənim haqqım, özüm bilərəm qulumdan. Qul haqqına girdin, qibət qul haqqıdır. Ged, üzr istə, bağışda. Əgər biz ahirətdə üzbəyüz gəlib, sirlərimiz və eyblərimiz asılacaqsa, nə üçün bu dünyada biz bir şəxsin əlini tutub, qardaş, mənə haqqımı halal et. Haqqımı mənə halal et. Həccə gidənlər, Kərbalaya gidənlər, adətən səfərə gidən, ziyarətə gidənlər, adətən qonşudan, dostdan, qardaşdan halallıq istəyirlər. Niyə? Ola bilər, mən sizin haqqınızda nəsə demişəm. Halal edin. Nə olar bu halallıqda? Nə var ki? Nə var? Halallığı alın ki, qiyamət günündə rüsvay olmayaq. Qiyamət günündə xəcalətdə olmayaq. Qibət edən o qədər çətin bir məsələdir ki, qiyamət günündə bütün sənin yaxşılıqlar, kimin ki haqqında danışmışsan, sənin yaxşılığın ona keçəcək, onun günahı sənə gələcək. Niyə biz tövbə etməməliyik? Hədis var, Allahın Rəsulundan soruşurlar, ey Allahın Rəsulu, biz bir şəxs haqqında qibət etmişik, necə eləyək özümüzü bağışlatdıraq? Allahın Rəsulu buyurur, hər bir şeyin kəffarəsi olduğu kimi qibətin də kəffarəsi var. Əgər mən bugün oruc yemişəm, onun kəffarəsi var, kəffarəsini Ramazandan sonra tuturam, ya indi bir müt, taam, yəni, ehtiyacı olan insana o yardım etmək fidyədir, verirəm. Bu, mənim boynumda olan kəffarədir. Məkkədə nəsə eləmişəm, xəta etmişəm, kəffarə gəlir boynuma, bir qurban kəsirəm. Hər bir şeyin kəffarəsi var. Qeybətin də kəffarəsi nədir, ya Rasulallah? Allahın Rəsulu buyurur ki, Əstəğfirullahə Rəbbi və ətubu iləyh. Gördün ki, bir şəxs, qibət etdiyin şəxs sənin yadıva gəlirsə, yadıva düşürsə, yadıva düşdüyü zaman Əstəğfirullahə Rəbbi və ətubu iləyhdir. Tövbə eləyirəm Rəbbim, bağışlanmağını istəyirəm Rəbbim, mən qibət etmişəm. Qibət edən, qibətə qulaq asan hər ikisi əzabdadır. Hər ikisi əzabdadır. Əl-Əl-İslam buyurur ki, Allah yanında ən pis adam qibət edəndir. Başqalarının sözünü sənin yanında deyən şəxs, arxain ol, sənin də sözünü başqalarının yanında çatdıracaq. Sənin də sözünü başqalarına deyəcək, başqalarının yanında danışacaq. Ona görə qibət eşidən də qibət edən kimi günahlardan amanda olmayacaq. O günahların içində olacaq, o danışırsan da qulaq asırsan, şəriksən ona. Qeybət eşidən də qeybət edən kimi günahkardır. Ne üçün? Çünki o danışır, sən də qulaq asırsan. O danışmasa, sən nəyə qulaq asacaqsan? Sən qulaq asmasan və yaxud əksinə, o nəyə danışacaq? Divara qoy danışsın. Bəli. Qeybətin kəffarəsi artıq bildik ki, yadımıza düşdəmən şəxs, Əstəğfirullah Rəbbi və ətubu iləyik. Biz niyə orucu oluruq, bilirsiniz? Quran bizdən mədə istəmir, Quran bizdən ağıl və qəlb istəyir. Ramazanda ağlınla gəl, qəlbinlə gəl, cəsədinlə yox, ruhunla gəl, Quran çekabından keç. Necə biz ildə bir dəfə gedib, çox adamlar təbii ki, çekabdan keçir ki, nələr var, nələr yoxdur. Əgər onun ürəyində problem varsa, ürəyinin müalicəsini etdirəcək. Əgər beynində problem varsa, beyninin müalicəsini etdirəcək, ora bir iğnə vurduracaq, ya bir əməliyyat elətdirəcək ki, çekabdan keçir ki, onun problemləri hardadır bilinsin. Ramazan da bir çekabdır, illi çekab. Əgər bir şəxsin qeyrəti varsa, bir qeyrətlidir bu adam. Onun nəyəsə ehtiyacı yox. Əgər qeyrəti zəifləşibsə, Ramazanda bir qeyrət iğnəsi vuracaq. Əgər bir insan qeybət edibsə, bir qeybət üçün iğnə var, vuracaq.
Soruşacaqsınız ki, qiyməti niyinəsi nədir? Qiyməti niyinəsi, əstəğfirullah, Rabbi və tuvbili, tövbə eləmək. Səbrimiz yoxdursa bir səbrin iynəsini vurduracaq. Yəni, Quranın çekabından keç. Bəli, ürəyvin pasın siləcəksən. Onda mələklərin gəlişini biləcəksən. Ürək qapılarını açacaqsan. Mələklərin pıçıltısın, onların ayaq səslərini eşidəcəksən. Çünki qəlb təmizdir. Qəlb paçdır. Şeytan gələrsə bağlayacaqsan. Əlimizdə çox olduqca qəlbimizdən yox olur çox şeylər. Mövlana'nın belə bir beyti var. Sül çıxart əğyarı dildən ta təcəlla edə həqq. Patişah qonmaz saraya xana məmur olmadan. Heç görmüşsünüz ki, bir evə qonaq gələr. Qonaq gələndə evi süpürməyəsən, evi təmizləməyəsən. Yox, mümkündür. Qonağın gəlişini xüsusi otaqlar bəzənir. Otaqlar təmizlənir, çiçlərdən, çirkinliklərdən təmizləyirsən, bu mənim dostumun, qonağımın, əzizimin bir otağı olacaq. Neçə gün sənə qonaqdırsa, onun xidmətində durub, ona gözəl-gözəl süfrələr hazırlayacaqsan. Patişah qonmaz saraya xanə məmur olmadan, könül sultanının, qəlb sarayının, söz sultanının şahı gəlir, Quranın enişi gəlir. Niyə özümüzü Quranın gəlişini hazırlamayaq? Niyə özümüzü Qədir gecəsini hazırlamayaq? Təmizləmək lazımdır qəlblərimizi çirkinliklərdən, qibətdən, böhtandan, yalandan, şirkdən, ədavətdən, fəsadlardan, həsəddən. Nələr nələr. Allah Teala Hazreti Musa'ya belə buyurur Tur-i Sina'da. Ey Musa, qeybət etməkdən tövbə edib dünyasını dəyişən şəxs hamıdan axırda cənnətə daxil olacaq. Hazreti Musa'ya vəhiy eləyir Allah Teala. Bir adam qeybət eləyir, tövbə etdi. Tövbə edib dünyasını dəyişən şəxs hamıdan axırda cənnətə daxil olacaq. Hələ tövbə edib. Qeybətlə məşğul olduğu halda dünyasını dəyişən şəxs isə hamıdan birinci cəhənnəmə daxil olacaq. Niyə özümüzü oda ataq? Miraç hədislərində var ki, qiyamət günü və miraç aləmində Allah Rəsuluna buyurur, qeybət edənlər qiyamət günü öz əllərini dişləyəcəklər, öz əllərini yiyəcəklər. Qeybət əhlinin cəhənnəmdə ərzaqları atəş olacaq, od olacaq. Qəbir üç şeyə görə əzabda olacaq, onlardan biri də qeybət eləyən. Qeybət eləyənin qəbir əzabda olacaq. Bəli, ona görə çalışaq, dəyərli dostlar, dəyərli izləyicilər, vaxtımız 6-7 dəqiqə, 8 dəqiqə təqribən qalıb. 8 dəqiqə ərzində də mən istəyirəm sizə hər kəs Allah üçün oruç tutarsa, Allah ona 7 xüsusiyyət verər. O xüsusiyyətləri mən inşallah siz üçün sayacam və yəqin ki, artıq azan vaxtına yetişirik. Allah hər kəsdən razı olsun. Bilirəm, sevə-sevə izlədik. Çünki mən özüm də rahat danışdım. Mən özüm də ruhən danışıram ki, sanki elə bil 3000, 4000, neçə min adamlar bizi izləyirsə, onların hər birinin evində oturmuşam, onlarla və sizindən üzbə-üz danışıram və mən bu cür, mən kameraya danışmıram. İnanın, mən kameraya danışmıram. Mən sizin hər birinizin xitabən evinizə danışıram. Və ona görə bu məsələləri biz qeyd edirik və suallar verilmişdi, sual. Biz burada qeyd eləmişik, bir xanım bacımızdı, bir anamızdı, bizə bir sual yazmışdı. Sual nədən ibarətdir? Mən qrip olmuşam və indi Allah şəfa versin, xəstələr var. İndi bugün xəstələr də demək olmaz ki,
onlar oruç tutmasın yok, onlarsın da bir imtihandır. Yani grip hele bir ciddi imtihan değil, grip hele bir ciddi hastalığı değil. Bazen ben özüm de bu Ramazan ayında immunitet zayıflaştığıca insanda o grip müeyyen narahatsızlıklar emele gelir. Ama bazen yazırlar spreyden istifade etmiyorlar ya yok. Çalıştığımız kadar etmiyor. Çünkü sprey eğer buruna, boğaza giderse udlağa da gidecek, orucu batıl eləyəcək. İftar vaxtları çalışın, istifadə edin. İmsaka qədər vaxt varsa o spreydən istifadə edə bilərsiniz. Yəni çalışdığınız qədər imsaka qədər, iftardan imsaka qədər müəyyən dəvalar, dərmanlar qəbul edin ki, siz səhər çağı inşallah bədəniniz sağlam olsun və immun zəifliyi də əgər olmuş olsa çalışın, qidalarınıza fikir verin, çoxlu mayələr qəbul etmək, qida qəbul etmək ki, İndi burada bir şey kalmıyor. Artık bu günleri bir neçə gün, hele 7 günü biz artık Ramazan ötüştürürük. Heç özümüz de bilmedi necə geldi, çatdı. Ve bir de sual yazanlar var. Ağız suyunu udmaq. Elbette kenardan su içmək olmaz. Boğaza ve udlağa getməməlidir. Ağız suyu bizim ağzımızın içerisinde olduğuna göre, daxildə olduğumuza göre onun udmağa heç bir yani orucu batil etmez, heç bir narahatçılık da yaratmaz. Ve düşünürüm ki her gün biz iki tane suallar oxusaq Ramazan sonuna kadar her şey şeffaf olacak. Allah Teala Ramazan ayında oruç tutan insanı 7 xüsusiyyətlə mükafatlandırar, ona əta eləyər. Çok geniş oxumayacağım çünkü vaxtımız artık 5 dəqiqə qalıb təqribən. Birincisi, oruç tutan adamın 7 xüsusiyyətlərindən biri cəsədində haram ət qalmaz. Görürsən, bədən insan 11 ay yiyir, bədən pilənir. Bir ayda cəsədində artıq o haram ətlər bitir. Həmd olsun. İkincisi, Allah ona çox yaxın olar Ramazanda. Allah zaten yaxındır. Qur'an-ı Kerim'de buyurur: "Vənəhnu əqrabu ileyhi min həblil varid." Mən sizə şah damarınızdan da yaxınam. Bizə şah damardan yaxın olan Allah, mehriban olan Allah Ramazanda deyil, il boyu bize yakındır ama Ramazanın bir mənəvi özelliği var, Kur'an'ın gelişi var. Üçüncüsü, Adem'i babamızı bağışladığı kimi oruçtan herkesi de bağışlayacak. Bağışlayan Allah'tır. Dördüncüsü, can verme anı asan da olacak. Allah bizi de can verirken rahat can vermeyi bize nasip etsin. Peygamberlerin duasıdır. Müqəddəslərin duasıdır. Beşincisi, oruç tutan adam qiyamətin aclıq və susuzluğundan amanda qalacaq. Qiyamət günü ki insanlar susuz və ac olarlar, Allah həmən gündə insanı oruç tutanı amanda saxlayacaq. Qoruyacaq. Altıncısı, cəhənnəmin ateşindən qoruyar. Yedincisi, nəhayət cennetin meyveleriyle onu qidalandıracaq. Ne hoş. Cennetin nimetleri, cennetin şerbetleri, cennetin güzellikleriyle dadızdıran Rabbimize sonsuz sonsuz şükürler olsun. Ve bir de bir kelimeni de deyim, mənə bir sual yazmışlar. Bu sualı mən istəyirəm sizlerle bölüşəm. Ama çok maraqlı bir sualdır. Direktime yazmışlar, Instagram sayfama yazmışlar, niye seher dua tez kabul olur? Zaten dualar çok zaman kabul olunur ama hadislerde geçir ki süb vaxtı duaların kabul olunması var. Niye? Çünkü seherin üçte bir hissesi elə gedir, ikidə bir hissesi, bir hissesi kalır. Səhərin üçüncü hissesi, belə deyək, bir hisse, ikinci hisse, üçüncü hisse səhərə düşür. Ona göre səhər çağı duaların tez kabul olunması var ki, günahkarlar yatırlar. Günahkarlar yatırlar. Təsəvvürün tüstü olanda, bulud olanda, ulduzlar görünür ya yox, əsla. Tüstü ve bulut olandan sonra ulduzlar görünmez. Müminler seher yatmazlar. Günahkarlar yatarlar. Sema, Allah'ın seması açık olar. Ve sema açık olduğu zaman da
İster istemez Allah Teala müminin duasını kabul eder. İnşallah artık azanın vaxtıdır ve düşünürüm inşallah bircə azanı biz bölüşüb ve Allah kismet eləsin sabahki gündə də Allah bizə canlı olarak sizin qarşısına çıxarmağı və sizləri də sağlam etsin ki mənə baxmaq imkan şərait olsun. Allah Teala hər kəsin tutduğu orucları, ibadet saatleri kabul etsin inşallah. Artık azanın vaxtıdır. Canlı azan səsini inşallah eşidirsiniz. Allah bütün minarelerden azan səsini versin inşallah. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la Bəli, həqiqətən nə gözəl bir səs. Bütün evləri nurla boyayan Allahu Ekber. Qoy bütün səslər dünyaya yayılsın. Allah dünyamızı, cəmiyyətimizi, insanlarımızı islah etsin. Qibətdən, fəlakətdən, zəlalətdən, yoxsulluqdan, kasılçılıqdan, borclardan Allah Teala qurtarsın və şəhidlərimizə rəhmət etsin. Ölkəmizi, millətimizi, xalqımızı, cəmiyyətimizi, dövlətinə, dövlətçiliyinə xidmət edənləri mühafizə eləsin inşallah. Allah Teala ordumuzu, əsgərlərimizi qorusun. Allah Teala bizi bir anda öz başına buraxmasın. Ramazanın bərəkətin bizə nəsib etdiyi kimi ölülərimizə, dünyadan gedənlərimizə, qəbrəstan əhlinə Allah Teala şadlıq nəsib etsin. Ruhların şad etsin. Ruhların bizlere duası etsin. Yaralılarımız, hastahanada olanlar, duaya, hastalara, hakikaten sizin dualarız, şefadır, sizin dualarız, dertlerin dermanıdır. Ey Rabbim, hastalarımıza acil şefalar ver. Oruç tutabilmeyen insanlar, taqəti olmayan yaşlı neneler, babalar, onları Allah bu ailələrimizin üstündən, ölkəmizin üstündən əsiy etməsin. Allah heç evi böyüksüz, heç milləti, heç xalqı, heç ölkəni rəhbərsiz etməsin. Ölkəmizi, rəhbərimizi, axsaqqallarımızı, cəmiyyətimizi, dünyamızı abad et. Sənə yalvarıram. Ey mənim Rəbbim, bizdən duanı qəbul et. Amin, amin, amin ya Rabbəl aləmin. اللهم صل على محمد وآل محمد اللهم لك صمت وعلى رزقك أفطرت وعليك توكلت فتقبله منا إنك أنت السميع العليم اللهم سنة خاطر oruç tuttum ve senin verdiğin ruziyle iftar ederim bizden kabul et amin amin ya rabbel alamin inşallah sabah 18:20'de canlı görüşme ümidiyle La ilahe illallah Allah